Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün gözəl 3 otaqlı daxili kreditlə mənzilimiz çıxıb satışa. Mənzil yerləşir 5 mərtəbəli binanın 2-ci mərtəbəsində 61 kvadrat metrdən ibarətdir. 3 otaqlı mənzildir, qazlı, kupçalıdır. Qeyd etdiyim kimi daxili kreditlə satılır. Masazırın yaxşı yerində yerləşir. Prospekt yolundan arası 100 metrlik məsafədədir. Marşruta, bağçaya, məktəbə, marşruta, hər bir yerə yaxın. Burası isə mənzilimizin giriş hissəsidir. Biz hal-hazırda yataq otağında idik. Yataq otağından başladım birinci çəkməyə. Burası isə mənzilimizin giriş hissəsidir. Mənzilimizin mərtəbəsi də yaxşıdır. Kvadratda 61 kvadratdır, orta mənzilli. Daxili kreditlə satılır. Qazı qupçası da var. Burası mənzilimizin qonaq otağıdır. Qonaq otağıdır. Binanın həyətində maşın saxlamaq üçün kifayət qədər yeri də var. Binanın altında stoyankası da var. Yəni, hər bir şərait var binada. Mərtəbəsi də yaxşıdır, ikinci mərtəbədir. Burası mənzilimizin qonaq otağıdır. Hal-hazırda son tamamlanma işləri gedir. Daxili kreditlə olduğu üçün mən bunu sizə çəkib göstərirəm ki, izləyiciləriniz baxsın və gəlib belə bir gözəl mənzilə sahib olsunlar. Daxili kreditlə, banksız, faizsiz. Bura oldu bizim qonaq otağımız. İndisə keçirik buradan mətbəxə. Bura mənzilimizin mətbəxidir. Belə deyək, yəni, üç otağa düzəlmə mənzildir. 61 kvadrat metrdir sahəsi. 61 kvadrat metrdir. Şərtləri də deyəmirəm sizə. Kombinin yeridir, kombi xətti çəkilir. Koridor hissəsi, santar qovşağı istipoldan ibarətdir. Gördüyünüz qazın çox çıxıdır, sayğası. Deməli, kredit şərtlərini izlədik. Kredit şərtləri 30 min manat ilkin ödənişdir. 30 min manat ilkin ödəniş. 36 ay müddətinə 851 manat. 36 ay müddətinə 851 manatdan ödəniş olunacaq. Yəni, daxili kreditdir. Banksız, faizsiz. Burada isə yerləşir belə bir detski otağımız. Uşaq üçün nəzərə tutulmuş, sadəcə bir aboy qalıbdır bu otağın və polun şilfov qalaqı qalıb. Bu da haradasa 4-5 günlük işi qalıb, belə deyək. Bütün qapılar qoyulub, kom sistemi çəkilib, gördüyünüz kimi metlaq vurulub, yer istipoldu. Burası sanitar qovşağıdır, ehtiyac su çəndə qoyulub. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq, zəng edib ətraflı məlumat ala bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün Xırdalan Əmlak TV kanalına abunə olub videolarımızı bəyənməyi unutmayın. Günə bu qədər, sağ olun.